Hər gün bir qəbul sualı paylaşırıq videomuzun 4-cü bölümünə. Xoş gəlmisiniz. Sual. Bizdən yer dəyişməyə görə orta sürət istəyir. Yer dəyişməyə görə orta sürət S-nin bölsün T-yə bərabərdir. Çevrəcə bərabər sürətli hərəkətdə periodun yarım hissədən 2/1-ə bərabər olan yer dəyişmə S bərabərdir 2R olur. Buradan radiusu tapanda isə çevrənin uzunluğu 2πr olduğunu görürük. 2πr. Birdən qövsün uzunluğunu verir. Qövs də çevrənin yarısına bərabər olduğunu görürük. Yəni ki 2πr bölünsün 2-yə. Buradan πr olur. Qövsün uzunluğu da 30 metr verilir. 30 metr. Buradan p'miz 3'dür. Radiusumuz bərabər olur 10 metrə. Radiusumuz 10, gətirib qoyaq yerində yazaq. Yer dəyişməmiz 2 radiusa bərabər olduğuna görə 20, T'nin də 5. Cavab 4 metr bölünsün saniye.